hiss keçirdirəm ki, mən onun övladıyam. Namiq Sovetoğlu Məmmədov 1971-ci ildə Bakıda doğulub. 1989-cu ildə hərbi xidmətə çağırılıb. Ukraynada hava hücumundan mühafizə üzrə təlim alıb. 1990-cı ildə hərbidən təxris olunub. Bir il sonra ailə həyatı qurub. Elə həmin ildə Qarabağ uğrunda döyüşlərə könüllü olaraq qatılıb. 1992-ci il yanvar ayının 31-də şəhadətə qovuşub. Şəhid atasının üzünü görmədiyi Şahidə adlı bir qızı yadigar qalıb. Allah rəhmət eləsin. Döyüş səngidi. Namiq dərindən nəfəs aldı. Bu dəfə də erməni yaraqlılarının hücumunu dəf eləyə bildilər. Lakin bu dəfəki döyüşdən sonra ürəyi qəribə duyğularla dolmuşdu. Bakıda qoyub gəldiyi valideynləri, xüsusilə Ağca anası, sevib evləndiyi yoldaşı Yeganə xanım, dostları gözləri önündə canlandı. Tək təsəllisi bir parça kağız və qələm oldu. Bayırda əcəb isti var. Heç deməzsən indi qışdır. Belə bir gündə adamın qəlbi sevinclə dolur. Ancaq neçə gündür ürəyim qəribə hisslərlə dolur. Əcəl məni yaman haqlayıb, hərçənd neçə dəfə ölümlə üz-üzə gəlmişik. Allah Taalanın köməkliyi ilə sağ-salamat qurtarmışıq. İndi isə elə bil kimsə bu sondur deyir mənə. Ölümdən qorxmuram, çünki həmişə onun üzünə dik baxmışam. Bundan sonra da elə baxacam. Buna görə də əgər mənə bir şey olsa, xahiş edirəm. Heç kəsi günahkar saymayasız, məni məzəmmət etməyəsiz. 21 yaşlı Namiq Məmmədov Bakıda sadə, ziyalı bir ailədə doğulmuşdu. Uşaqlıq illərindən oxuduğu 9 saylı məktəbdə öz fəallığına, təşkilatçılığına görə seçilirdi. O, uşaqlığından fərqli uşaq idi. Məktəbin aktivi idi, bütün tədbirlərdə iştirak eləyərdi. Müəllimlər də onun haqqında həmişə yaxşı müsbət rəylər söylüyürdülər, çünki sevimlisi idi məktəbin. Ona görə də məktəb onun şəhid olduğundan sonra özləri tələb etdilər ki, məktəb onun adını daşısın. O, qardaşlıqdan çox mənim dostum idi. Biz dost olmuşuq ümumiyyətlə, hər bir işdə, hər bir problemdə. Hansısa bir problemimiz olardı, məsəl üçün, heç vaxt gedib valideynlərimizə demirdik. Biri-birimizlə bölüşürdük. Yəni, özümüz həll edirdik bu işləri. Çalışırdıq ki, valideynlər bu işlərə qarışmasın, girişməsin. Uzaqdan bir-birimizi yəni tanıyırdıq. Doğrusu, heç ağlıma gəlməzdi ki, biz ailə quraq. Yəni, möcüzə mi deyim, qismət mi deyim, elə alındı. Yəni, onun o mərd hərəkətləri, xarakteri təbii ki, insanı yaxşı mənada cəlb elədi. Namiq özü vətənpərvər uşağıdır. O dövrdə təzə-təzə mitinqlər başlayırdı. Təsəvvür eləyin ki, bütün uşaqlar gedir, Namiq qabaqda gedirdi. Mən onunla bacara bilmirdim ki, ay Namiq, hara gedirsən, getmə. Yox, necə, mən getməliyəm. 20 yanvar hadisələrində Namiq əskərlikdə idi. Demək, 3 gün hava uçuşlar olmadı. Uçuş açılan günü mən uçdum Xarkova getdim. Mən gedəndə o da qarlı hava idi. Təsəvvürüm ki, Ukraynada qar dizəcəndir. Çasta gedənə qədər hər şeyə. Mən qarın içi ilə gedim. Ora çatanda Çəsin komandiri məni görən kimi çox belə hörmətlə qarşıladı. Dedi, yoldaş Mamedova da rus dilində. Bəs biz sizin uşağınızı qorumaq məqsədi ilə quvvaqda salmışıq. Dedim, nəsə cəzalandırmışsınız? Dedi, yox, biz onu qorumaq üçün. Biz Bakıda olan hadisələri eşitdi, bilirdik ki, Namiq eşitsə, qaçacaq. Şəhidlər olanda mamasına o söhbəti demişdi ki, əgər 20 yanvar hadisəsən burada olsam, o şəhidlərin sırasında mən olardım. 20 yanvardan sonra idi və əsas 20 yanvardan sonra biz onun yanına əskərliyə gedmişdik. O, Rus əskərliyində idi hələ. Anamla gedmişdik yanına. Onda çıxdıq siqaret çəkməyə, onda mənə dedi ki, bəs qaqaş necə oldu orada 20 yanvarda, nə tər oldu, cəmaatı necə qırdılar, dedim, bəs belə-belə. Ax, xayif mən orada yox idim, yəni belə bir sözlər işlədirdi. Elə-belə baxa bilmirdi də belə şeylərə, yəni həmişə də can atırdı, həmişə də harasa can atırdı ki, kiməsə kömək eləsin.
1990-cı illərin əvvəllərində Dağlıq Qarabağda erməni yaraqlılarının Azərbaycan kəndlərinə hücumu və ərazi iddialarının başlaması artıq müharibə qığılcımlarını daha da alovlandırırdı. 1991-ci il noyabrın 20-si dövlət əhəmiyyətli şəxslərin, bir qrup jurnalistin və Qazaxıstandan olan yüksək rütbəli səlahiyyətli nümayəndələrin olduğu Mi-29 vertolyotunun Qarabağ səmasında Qarakənd yaxınlığında erməni terrorçuları tərəfindən vurulması isə müharibənin qaçılmaz olduğunu göstərirdi. Sonra elə oldu ki, vertolyot qəzası olanda Çingiz Mustafayev çıxış etdi televizorda. Mən tez gördüm bu evdədir, istədim ki, televizorun xodunu alan bu eşitməsin. Çağırış etdi ki, qeyrəti olanlar telestudiyanın qabağına gəlsinlər, bəs sabah gedirik Qarabağa. Bu o sözü aldı. Mən elə bildim ki, bu çox eşitmədi də, xodun almıyor. Amma sən demə, bu eşitmişdi bu söhbəti. Biz də səhərsinə, mən qaynımın nəvəsi rəhmətə getmişdi, 40-a gedəsiydik. Bu da bizlə gedəsiydi. Mənə dedi ki, mama, siz gedin atasına mənə, mən gələcəm özüm. Biz də gördük ki, televiziyada baxdıq, gördük ki, müsahibə verir orada ki, bəs mama, papa, bağışlayın məni, mən gəlmişəm. Çaşdıq qaldıq, yəni şoka düşdük ki, yəni bu haçan getdi, necə uspet elədi, haçan qaçdı bu, yəni heç birimizin xəbərimiz olmadı. Yəni ilk dəfə gedəndə təbii ki, o sual olunur ki, yəni ki, ailə qurumsan, eləmirsən, niyə gedirsən? O sualı, həmişə o cavabı deyirdi ki, mən getməyim, o getməsin, o birisi getməsin. Bəs kim getsin, kimsə getməlidir. Onu mu gözləyək ki, gəlsinlər elə pəncərədən içəri girsinlər, anamız var, bacımız var. Cəbhəyə yollanmış ilk könüllülər dəstəsindən olan Namiq Məmmədov Abşeron dəstəsinin komandiri idi. O, artıq öz rahatlığını məhz qanlı döyüşlərin getdiyi cəbhədə tapmışdı. Çünki vətənin müdafiəsinin onun kimi cəsur oğullara ehtiyacı var idi. Yəni, arada bir gəlirdilər bura produkt, ərzaq aparmağa, məsələn, paltarlar aparmağa. Mən onda bir otaqlı evdə qalırdım, mikrorayonda. Gəlirdi, axşamlar mənlə qalırdı, otururdu, söhbət edirdi. Yəni, nələr baş verir, silahlarımız yoxdur, filan şey yoxdur, o çatmır, bu çatmır. Yəni, belə şeylər bölüşürdük, danışırdıq. Bəs bu komandir oldu. Adı batalyon, 20 yanvar batalyonu oldu. Bu batalyonun komandir seçdilər bunu. Arada bir gəlirdi evə, gedirdi. Axırıncı dəfə evə gələndə həmin bu şəkili çəkdirir, dost apardı ki, şəkil çəkdirməyi xoşlamırdı. Dost apardı, onu güclə şəkilini çəkdirdi. Axırıncı dəfə öz ad gününə gəldi bura. Ad gününə gələndə yanvarın 17-si idi. Nəsə oturduq, yedik, içdik. Axşam uşaqlarla çıxdıq biraz mikrorayonda gəzməyə. Yenə də dedim ona ki, bəlkə gedməyəsən də, qal, uşağın olmalıdır, inşallah uşağın olsun. Fikirləşdim ki, bəlkə uşağı görər, uşağa bağlanar, daha gedmək istəməz. Dedi, yox, bəs sən daha nəyə lazımsan burada, sən buradasan da, mənə eynirsən ki. Dedim, abala, uşaq sənin uşağındır, mənim deyil də, bu uşağı görməlisən. Dedi, yox, inşallah görərəm. 1992-ci ilin yanvarın 31-i Naxçıvanikdə gərgin döyüşlər gedir. Namikin komandirliyi elədiyi Abşeron və Laçınlı Nadirin rəhbərliyi elədiyi Vətən Oğulları dəstələri birlikdə erməni yaraqlıları ilə mübarizə aparır. Son anaca mübarizə apardığı bu döyüşdə Namik şəhid olur. Axırıncı günü təsəvvür gecə yuxuma girdi. Yuxuma necə girdik? Gördüm xiyabanda demək, şəhid olan günün axşamı. Gördüm oradadır. Namik qabaqda əskərlə gedir. Qışqırıram ki, ay Namik, ay Namik, sən haradasan? Dedim, ama mən buradayım, mən indi burada oluram. Səhər durdum, özümə yer tapmadım. Dedim, ilahi, bu nə idi? Bu nə yuxuysudur, deyir, gəlməyəcəm, məni gözləmə, mən burada qalası oldum. Nəsə, vurnuq eləyirəm, vurnuxuram, çabalıyıram, oğluma deyirəm, ay Natik, mən narahatam, nəsə burada var, sən demə, bu şəhid olub.
Gördüm gecə saat 2-dir, 3-ə işləyir, qapım döyül. Namikin də asoba qapı döyməsi var idi, karot gedilini. Qapım belə döyüləndə, dedim, yegeş, Namik gəldi. Təsəvvürün gecə paltarında qapıya çıxıram, xalat da giymirəm, qapıyı qaçıram ki, Namik gəldi. Elə Ağca xanım qapıya çıxdı. Yəni, dostların hamısı deyənib, amma heç kəs cəhd eləmirdi ki, o sözü deyə bilsinlər ki, Namiki gətiriblər. Nə olub, nə olub? Hamısı başına aşağı salıb, heç kəs bir-birinə söz deyə bilmir. Elə belə bloka baxanda birinci mərtib. Gördüm, saqqallı kişilər hamısı cərgənə durublar. Cərgənə durublar, onu qışırdım, yeganə, Namiki gətiriblər. Elə onu eşitdim. Təbii ki, eşidən də insan necə olar? Yəni, haradasa o fəryad deyim, qışqırdımaq deyim. Yəni, elə bir şey oldu. Ailəmə, qohumlarıma, dostlarıma sözüm budur. Əgər mən olmasam, kədərlənməyin, gülün, danışın. Elə edin ki, mənim də ruhum şad olsun. Əgər oğlum olsa adı Şahid, qız olsa Şahidə olsun. Bununla da sözümü bitirirəm. Sağ olun. Hər dəfə ailə bir yerə toplaşanda elə gün olmur ki, Namik yada düşməsin. Ondan söz açılmasın. Evdəki hər bir şəkil, hər bir xatirə məhz onun adı ilə bağlıdır. Bugün Ağca ananın, yeganə xanımın tək təsəlli və qürur yeri Namikin yadigarı Şahidədir. Vurulsun zəfər təbili, haydi igidlər irəli. Vurulsun zəfər təbili, Allah Muhammed ya Ali. Papa sözünü içində saxlayırdı, amma lazım olanda bir ya iki dəfə sualı sənə verirdi. Bir dəfə onun xatirə dəftərində gördüm ki, nəsə orada, если бы, например, был мой папа, nə bilim nə, nəsə belə bir söz yazmışdı. Amma ona da deyim ki, indi biz öz ailəmizin içində bacardığımız qədər çalışmışıq ki, o atasızlığını hiss eləməsin. Yəni, onu elə, əsas anam eləyib sözsüz ki, yəni anamın zəhmətidir bunlar, yəni atamındır, anamındır zəhməti olub ki, o qızı elə böyütdülər ki, yəni o qız hiss eləməsin ki, onun atası yoxdur. Lap körpəlikdən, uşaqlıqdan Şəhidlər Xiyabana da gedirdi falan. Yəni, bilirdim ki, hə, atam yoxdur, şəhid olub, Qarabağa gedib, bizi ölkəsini qorumağa çalışıb, orada da şəhid olub. Amma uşaq vaxtı, hə, onu danışırlar sənə, sən bilirsən, amma istənilən halda dərk eləyə bilmirsən, hə, ona sənə çatmır atasızlıq falan. Yəni, daha çox, deyərdim ki, illər ötdükcə, böyüdükcə, yoxluğu daha çox hiss edirsən. 21 yaşlı gənc vətənsevər Namik Məmmədovun həyat və döyüş yolu bugün təkcə oxuduğu 9 saylı məktəb şagirdləri üçün deyil, bütövlükdə Azərbaycan gəncliyi üçün örnəkdir. Qızı Şahidə də belə bir qəhrəmanın övladı olduğu üçün fəxr eləyir. Qürur verici bir hissdir. Yəni, ən az, ən çox da, məsəl üçün, Şəhidlər Xiyabanı yanının İl ərzində yəni, bir çox dəfə yəni, keçirik, heç işimiz olmasa belə, avtobus deyim, maşın mı deyim. Yəni, hər dəfə oradan keçəndə çox qürur verici bir hissdir ki, sən bilirsən ki, sənin atan yəni, oradadır. Yəni, oradan şəhərə ən gözəl görünüş də oradandır. O da adama xoşbəxtlik verir ki, yəni, görünüşü də, necə demişsə, yəni, şəhər demək olar, əlivin altındadır. Nəzəri həmişə üzərimdədir, belə hiss edirəm.